bu günlərin bizim mütəxəssis kimi gördüyümüz insanlar bizə sırından bəzə hacı, hucu və s. baxırıq ki, müxtəlif yerlərin adamları, müxtəlif yerlərin nümayəndələri, müxtəlif şəxsləri özlərinin rəhbəri bilən şəxslərdir. Yəni biz bunlardan nə gözləyə bilərik? Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamo Yemindir. Məlum olduğu kimi avqustun 10-undan Məhərrəm ayı başlayıb. Buna baxmayaraq restoran və şadlıq evlərində toylar keçirilir. Buna isə dindarlar və din xadimləri fərqli münasibət sərgiləyirlər. Belə ki, ötən həftə tanınmış din xadimi İçəri Şəhər Cümə Məcidinin Axundu Hacı Surxay Məhərrəm ayında toy edənlərin xoşbəxtliyi 99% sual altındadır söylədi. Bu isə istimaiyyət arasında bir mənalı qarşılanmadı. Məsələ ilə bağlı tanınmış ilahiyyətçi İlşad Mirinin mövqeyini öyrənməyə çalışacaq. İlşad bəy, xoş gördük sizi. Təşəkkür edirəm, buyurun, çox sağ olun. İlşad bəy, Hacı Surxayın söylədikləri cəmiyyətdə qeyd etdiyim kimi bir mənalı qarşılanmadı. Sizin bu fikirlərə mövqeyiniz nə dərəcədədir? Məhərrəm ayında ümumiyyətlə toy etmək ailələrin bədbəxtliyinə səbəb olur mu? Yəni, belə bir ifadə özünüzlə təsdiq edirsiniz ki, absurd bir yanaşmadır. Bu günlərin dünyada 1,5 milyard müsəlman varsa, 5,5 milyarddan daha çox müsəlman olmayanlar var. Onlar məhərrəmli ayında toy etmirlər mi? Onlar aşura günü öz əyləncələrini davam etdirmirlər mi? Və yaxud da ailə qurduqları zaman onların ailələrində problem mi yaşanır? Onların ailələri xoşbəxt olmur mu? Və yaxud da doğulan uşaqları həqiqətən şikəst mi olur? Və yaxud da bu mollanın dediyi söz faktiki olaraq onda bu nəticəyə gəlir ki, bu adam bir ginekoloqdur mu? Onun əlində belə bir statistika mı var? İnsanlara sevinməyin haram olduğunu bildirmək, sonra uşaqlara, insanlara, övladları ilə qorxuzmağa çalışmaq. Bu nə təfəkkürdür? Yəni, dində belə bir anlayış var mı? İslam kiməsə belə bir səlahiyyət veribmi? Bu insanlar Allahın haşa yeryüzündəki nümayəndəsidirmi? Yəni, bu saxtakarlıqdır, şarlatanlıqdır. Allah adından danışmaqdır, Allahla aldatmaqdır Quran ifadəsi ilə. Ya ona görə bu günlərim Azərbaycan özünün 10 milyona yaxın əhalisi varsa, Azərbaycan əhalisinin hər biri müsəlmandırmı? Burada Yahudisi də var, Xristiyanı da var, başqa millətdən olanları da var. Həmin o insanlar, həmin o məhrəmli ayında toy eləmirlər. Elədikləri zaman onların ailələrində problem mi yaranır? Yaxud da sualı belə qoyaq. Bu günlərim Azərbaycan əhalisinin özünü müsəlman hesab edən müəyyən bir hissəsi. Məsələn, Zaqatalada, Balakəndə, Ağdaşda, Qubada, Qusarda, Qazaqda yaşayan insanlar məhrəmlikdə toy edirlər. Yəni, onlar toy elədikləri zaman ailələr mi dağılır? Və yaxud da belə bir statistika mı var? Onların belə bir statistikası varsa, buyursun gəlsinlər, bölüşsünlər insanlardan ki, bu ayda, iki ayda toy edənlər, doğulanlar boşanırlarmış və yaxud da uşaqlarında sağlamlıq problemi yaşanırmış, digər aylarda olanlar isə hamısı supermen olaraq qarşımıza çıxırmış. Bu nə təfəkkürdür? Yəni, İslam dinində, baxın, gəlin belə yanaşaq. Peyğəmbərin özünün sağlığında 3 oğlu ölüb, 3 qız ölüb, 3 həyat yoldaşı ölüb, əmləri ölüb, hətta qanına qəltan edilən və əzazilliklə öldürülən Həmzə olub İslamın ilk dövrlərində. Peyğəmbər onlara bu cürə yasaqladı mı? Həmin dövrdə toy eləməyin dedi mi? Həmin dövrdə sevinməyin deyə bir qadağa qoydu mu? Peyğəmbərin özünü halal haram qoymaq səlahiyyət olmayıb. Bu insanlar bunu haradan qoyurlar ki, bu haramdır, bu halaldır. Allah Quran-ı Kerimdə 16-cı surənin 116-cı ayəsində də deyir ki, ağzınıza necə gəldi, bu halaldır, bu haramdır deməyin. Bu insanlar hardan alır bu səlahiyyətləri? Yəni, bu bilirsiniz, bu həmin insanların dindarlığını yox, daha dini darlığını göstərir. Yəni, bunlar hələmdə, bilirsiniz necədir, biz mollaları ilahiyyatçı adı ilə insanlara aşlayanda, sırayanda, nəticə də bu olmalıdır. Əyyən verilişlərə çıxarıb onları orada ağlamsınıb, ağıllı, müdürüş bir insan kimi təqdim eləyəndə onların dedikləri də bundan artıq olmayacaq. Həmin adamlar deyilmi ki, elə sosial şəbəkələrdə də geniş yayılır, Həzrət Abbası bu qədər dediyin zaman xəstəliklərdən xilas olacaqsan deyənlər. Biz üstüyəm, yer gəlmişkən molla dediniz Hacı Surxaya. Molla ilə Axundun fərqi nədir? Ancaq bildiyimiz kimi Hacı Surxay Cümə Məscidinin Axundudur. Yəni, bilirsiniz necədir? Bu, dini iyerarkiya özlərindən formalaşdırıb da. Bunun İslamla heç bir əlaqəsi yoxdur. İslamda Peyğəmbərdir, Şeyhul İslamdır, Qazidir, Ayatullahdır, Ayatullahül Üzmandır, Hüccətül İslam. Bunlar heç biri yoxdur.
Molladı, nədir? Bunların hamısı sonradan uydurulmuş bir məsələdir. İslam dini bir peşə dini deyil. İslam dini hər hansısa bir sahənin xüsusi bir adamlarının yetişdirməsi üçün olan bir din deyil. Bu dini hierarxiya Xristianlıqdan və yaxud da deyək ki, müxtəlif başqa ölkə dinlərdən olan həmin o dini hierarxiyana gətirib bizə çıxarıbdır. İslam dinində varmı Şeyxülislamlıq? Peyğəmbərin dövründə olubmu? Var idim ki, qazi. Qazi həmin dövrdəki işlədilən, bəzi müsəlman dövlətlərində işlədilən qazi bu günlərin bizdəki məhkəmə hakimidir. Və yaxud da bu günlərin prokurordur. Yəni siz bunu gətirib qazini kiçildib mollaların səviyyəsində edəndə bu cürə də anlayış ortaya çıxacaq. Yəni bir məscidin imamı və yaxud da axundu olmaq nə isə dəyişirmi? Bu günlərim həmin o mollaların başındakı olan adam bir dənə mollara axund təyin edir və salam. Axund da nə edir? Gələn məscidə gələn insanlara namazını qıldırır və yaxud da dini kəbin üçün İslamda olmadığı halda gələnləri pulunu alır deyir ki, kəbin kəstirir. Öllərdən pulunu alıb Quran oxuyur. İnsanlara gələn insanların müştəri gözü ilə baxır. Niyə? Çünki heç bir yerdə maliyyələşmir. Maliyyələşmələri insanlardan olan burdan gələn qaynaqdan özlərinin maliyyələrini həll edirlər. Üzr istəyirəm, dediniz ki, dini kəbin kəstirir, olmayan bir şey dediniz. Bəli. Yəni, İslamda kəbin yoxdur mu? İslamda baxın, kəbin dediyimiz anlayış nətərdir? Peyğəmbərin dövründə Peyğəmbərimiz peyğəmbərlik gəlməmişdən əvvəl özü Xədicə anamızdan ailə həyatı qurub. Ailə həyatı qurarkən onun kəbinini kim kəsir? Və yaxud da Peyğəmbərimizin digər xanımlarla olan həyat yoldaşlarına ailə həyatı qurarkən onun kəbinini kim kəsmişdir? Yəni, İslamdakı kəbin anlayışı bu günlərin bizdə Ədliyyə Nazirliyinə məxsus olan dövlət qeydiyyatında həyata keçirilən zaksdır. Burada qadının haqqı da qorunur, kişinin haqqı da qorunur. Sabahların boşanma və s. hadisəsi olduğu zaman o insanlar aliment məsələsi də həll olunur, məskən, yaşayış, qalma məsələsi də həll olunur, ondan sonra əmlak bölgüsü məsələsi də həll olunur, uşaqların atada və yaxud da anada qalma məsələsi həll olunur. Dini kəbin anlayışında var mı bunlar? Heç yani, biri yoxdur. Belə başa düşürəm, kəbinə ehtiyac yoxdur sizin məhzəniz. Əgər zaks varsa xeyir, əlbəttə yoxdur. Yəni, bu dini kəbin anlayışı heç Quranda da yoxdur. Orada nikah sözü keçir. Nikah sözü də bizim bu günlərin bildiyimiz rəsmi şəkildə həyata keçirilən zaksdır. Zaksda da nə edirlər? Qadının özü o iştirak edir, kişi iştirak edir, hər ikisinin razılığı olur, şahidlər olunur, qol çəkilir və bu rəsmi qeydiyyata düşünür, ondan sonra da elan edirlər. İslamın bizdən istədiyi nədir? Bir də əlavə olaraq qadına verilən mülkiyyət haqqı olan mehir anlayışıdır. Mehrini də ödəyə bilirsən orada, rəsmi şəkildə də təqdim eləyə bilərsən sözlə. Amma dini kəbində bu günlərin fərqli bir şeydirmi? Yoxsa kimsə hər hansı bir din xadiminin dediyi sözlər, güya bu Allah yanında kəsilmiş kəbin olur, dövlət qeydiyyatında olanlar Allah yanında kəsilmiş kəbin olmur mu? Yəni bu hansı məntiq ola bilər? Allah bir insanın cinsin aşağılanmasına, dini kəbin vasitəsinə razı olması mümkündürmü? Heç bir zaman. Eşad bəy, Hacı Suxayın fikirləri insanların arasında xof, qorxu yaratmağa xidmət edir. İnsanlar cəmiyyətdə xof, qorxu içində olarsa, bu cəmiyyət inkişaf edə bilərmi? Yəni, aydınlığa çıxa bilərmi sizcə? Yəni, bilirsiniz, birinci növbədə bu insanlara çox əhəmiyyət verən adamlarımız yoxdur. Bilirsiniz, bütün bunlara deyilənlərə baxmayaraq, hər günlərim, aşırı günü özü də daxil olmaqla Bakının özündə belə toylar edilir. Yəni bununla bağlı müəyyən reydlər də həyata keçilir. Həmin reydlər zamanında bəzi insanlar vaksin pasportu olmadığına görə toylara buraxılmaması ilə bağlı hər günlərim bu məlumatları görürük. Yəni bu xofla insanlar oturub durmurlar. Artıq insanlar ayılıbdırlar. İnsanlar məsələlərə daha geniş spektrdə baxırlar. İnsanların həqiqətən bu sosial şəbəkələr və s. müəyyən qədər insanların maariflənməsinə şərait yaradırlar. Ona görə düşünürəm ki, artıq bunların dedikləri dövr keçir. Bunların nağıllarına insanlar inanmır. İnsanlar ayılırlar. Yəni bunlar xof. Allah belə özünü heç bir zaman qorxudaraq təqdim eləmir. Allahın belə, elə bilin ki, şəxsiyyət vəsiqəsində sanki mərhəmətli və rəhimli olaraq yazılır. Rəhman, rəhim yazılır. Allah özünü belə tanıtdığı halda dinlə insanları qorxutmaq o sevgi yaratmır. İnsanda daha çox ikiyüzlülük yaradır. İnsan bir şeyi sevərək eləmirsə, qorxaraq edirsə, o insandan artıq siz müsbət mənada nəsə gözləyə bilərsinizmi? Qorxan insan həmin şeyə sevgi yox, nifrət bəsləyə bilər. Yəni, bu da dindarların həmin o dini darlığının nəticəsidir ki, insanlarda da belə bir xof yaratmağa çalışırlar. İslam dinində elmə daha çox üstünlük verildiyi halda belə hansısa din xadimlərinin qorxunu, xofu təbliğ etməsi sizcə nəyə və kimlərə xidmət edir?
Təbii ki, bu həmin yenə deyim, həmin o insanların özlərinin cəhalətinin nəticəsi. İnsanlara o keçmişdə, məsələn, bu gündən Quran tərcümələrdən baxırsınız ki, xof sözünə bizim Azərbaycanda işlənən xauf sözü, ərəb dilində xaufdur, Azərbaycanda xof deyə işlənir. Ona qorxu kimi verirsən, bu qorxu nə qorxusudur? İnsanın təbii olan, o instinktində mövcud olan qorxudur ki, müəyyən məsələlərdən çəkinə bilir. Digər məsələ isə bu xaşiyyətdir. Xaşiyyət sözünə baxırsınız ki, yenə də Allah qorxusu kimi tərcümə verirlər. Halbuki xaşiyyət sözü bir insanın, sevdiyi insanın sevgisini itirmək qorxusudur. Bunlar bir-birindən fərqlidir. Ondan sonra təqvə sözdən baxırsanız, buna da Allah qorxusu verirlər. Halbuki o sözün kökündə heç qorxu sözü yoxdur. Yəni, bu da Allaha qarşı məsuliyyətli olmaqdır. Yəni, bütün bunlar adamlar qorxu, qara giymək, xov, insanları bədbinləşdirmək kimi yaşadıqlarına görə, həyata ancaq bir pəncərədən, at gözlüyü ilə baxdığına görə ətrafı görə bilmirlər. Dünyaya çıxışları yoxdur. Dünyanı görə bilmirlər. Mütaliə eləyə bilmirlər. Həyata ancaq dediyim kimi at eynəyi ilə bir tərəfli şəkildə baxırlar. Çox tərəfli baxanmırlar. Bunun nəticəsindədir ki, həmin o insanlarda qorxu, çəkindirmək ancaq hissi yaradırlar və ona bunlar da xidmət edirlər. Yoxsa mən kimin hara, nəyə görəsə işlədiyini və yaxud da nəyə görə istifadə edildiyini deyə bilmərəm. Amma mən müqayisə apara bilərəm ki, bu cürə yanaşma bizim hansı qonşu ölkə ilə uyğun gəlir, hansı ölkədə bunlar dini dövlət anlayışı ilə insanlara təqdim etmək istəyirlər və yaxud da bunlar dini rəhbər olaraq kimi qəbul edirlər, həmin qəbul elədiklərini insanlara necə təqdim edirlər, onların sözü ilə bunlar öz dinlərini yaşamağa çalışırlar. Bunu da artıq cəmiyyətimiz bilir, yəni bunun üzərində yeni bir nəsə söyləmək əbəs olur. Dini rəhbər olaraq kimi qəbul edirlər? Bu gün də açıqlasanız... Yəni bu gizli bir şey deyil ki, bu günlərin mollabaşı olaraq bildiyimiz Qafqaz Müsəlmanları İdarəsinin sədri özü açıq-açıq səhər televiziyasına, İranın səhər kanalına verdiyi müsahibəsində də İranın ali dini liderini, Ayətullah Üzma Xamneyini özünün mərci təqlidi olaraq qəbul elədiyini, onu qoxladığını, onu qucaqladığını, o qoxusunu hələ də hiss elədiyini özü qeyd edib. Yəni, bu video görüntülər var, yəqin ki, siz də tapıb bu videoya da əlavə edə bilərsiniz. Məsələn, digərlərdə, məsələn, müəyyən məzhəbə mənsub olan insanlar Azərbaycanda heç bir dil xadimini, dil xadimliyini də mötəzər deyirəm, dırnaq arası. Yəni, dil xadimliyini deyil, mütləq İrandakı və yaxud da İraqdakı Sistani deyilər, məsələn Sistani ağa deyilər, onu təqlid edirlər, İranın dini liderini təqlid edirlər, bir din rəhbərini özlərinə rəhbər kimi qəbul edirlər. İslamda isə bunlar yoxdur, olmamasına baxmayaraq, amma belə bir iyerarxiya mövcuddur, həmin o mövcudluğu da bunlar özləri mənimsəyirlər, mənimsəyəndən sonra onların sözlərini sanki Allahın dini kimi təqdim edirlər və insanlara çatdırırlar. Və salam bundan ibarət. Yəni, belə çıxır ki, bizim din xadimlərimiz İran tərəfindən idarə olunur. Əksəriyyət faktiki olaraq elədir. Yəni, bu gizli bir məsələ deyil. Elşad bəy, Kərbala hadisəsinin üzərindən 14 əsr keçib və bu hadisə İslam aləmində bugün də hörmətlə yad edilir, eləcə də ölkəmizdə. Ancaq Ərəb xilafətinə qarşı 20 ildən çox mübarizə aparan Azərbaycan xalqının qəhrəman oğlu Babəkin ölüm günü heç vaxt qeyd edilmir. Sizcə bu fərqli yanaşma nədən ilə gəlir? Ümumiyyətlə, Babəkin ölüm günü qeyd edilməlidirmi? Birincisi, gəlin məsələyə bir prizmadan yanaşaq ki, faktik olaraq birinci növbədə ölüm gününün qeyd edilməsi insanların özünü bədbinliyə aparmırmı? Yəni, bu günləri biz digər peyğəmbərləri bir-birindən ayıra bilmərik, seçə bilmərik. Allah bizə elə bir səlahiyyət verməyib ki, hansısa peyğəmbəri biz digərindən üstün görək. Biz eyni görək. Muhammed peyğəmbərimizi də, İsa peyğəmbərimizi də, Musa peyğəmbərimizi də, Yahya peyğəmbərimizi də, Nuh peyğəmbərimizi də, İbrahim peyğəmbərimizi və s. Amma konkret olaraq, gələndə əgər onların hər birinin vəfat gününü bilsək, ona uyğun olaraq mərasim, nə bilim, ölüm il dönümü və s. qeyd eləsək, o zaman bizim təqvimimizdə ölüm il dönümlərindən başqa bir dənə qırmızı hər hansı bir rəqəmi görməyəcəyik. Yəni, bu bizə İslamın istədiyi bir şeydir. Xeyir, təbii ki. İndi gələk dediyiniz məsələyə, Babəki siz təqdim edirsiniz. Bu, əslində, istiqamətləndirici bir sualdır. Ona qeyd edin ki, Babəkin özünü niyə bizə qəhrəman kimi SSR-i təqdim elədi?
Niyə oradakı qırmızı bayraq məsələsini və yaxud da deyək ki, Rusların özündə həmin dövrdə SSR-də olan həmin o qırmızı bayrağı niyə ondan uyğunlaşdırdı? Babəkin özü həqiqətən, məsələn, dinin baxımından biz indi qəhrəman kimi təqdim olunub, həmin onun özü Babək qəhrəman idi. Yaxud da gəlin məsələyə, Məmmədəmir Rəsulzadənin səhv eləmirəmsə kitabın adı Əsrimizin Siyavuşu əsərində Babəklə bağlı yazdıqlarını xatırlamağımız kifayət eləmirmi? Yəni ona görə bizim böyük qəhrəmanlarımız qala-qala, biz bu günlərin Babək və yaxud da deyək ki, Şah İsmayıl Xətai və s. müəyyən qaçaq adlandırılan bəzi şəxsləri qəhrəman obrazı kimi bizə təqdim olunur. Yəni, məsələyə bu aspektdən yanaşanda görürük ki, bunun özünün altı belə doldurulmalıdır. Məsələn, bu adamın adı əgər Həsən olubsa, niyə Babək adını seçib? Niyə Sasani dövründə olan bir sərkərdə olan Papakanı, məsələn, Papak adını seçir? Ərəb dilində təbərinin tarixindən onu bizimkilər götürübdürlər. Ərəb dilində də P hərf olmadığına görə B olaraq yazılıb, Babəki biz elə öyrənmişik, bilmişik. Yəni, başqa bizim ona müraciət edəcəyimiz elə bir tarifimiz yoxdur, nə də bir əlyazmalarımız yoxdur. Ona görə də məsələyə niyə Babək edilmir, filan kəs edilmir? Babəki siz özünüz elə özünüzdə fikirləşirsiniz ki, bu bizdə bir qəhrəman idi. Məsələn, qəhrəman olaraq təqdim edilməli, deyərdiniz, Cavad xanı niyə biz qeyd eləmirik müasir dövrümüzdə? Sonra müəyyən deyək ki, dövrlərdə çıxmış bizə yanlış anladılanlar. Həmçinin Cavad xan olsun, özü üstüyəm, çünki Aşura günü qeyd edildiyi üçün bəzi insanlar sosial şəbəkələrdə vurguluyor ki, bəs biz Babəkin ölüm gününü niyə qeyd edirik? Şey o baxımdan mən sual veririm. Aydındır, amma o sualın özü də yanlışdır. Nəyə görə? Çünki Babəkinlə müqayisə eləyəndə, mən də Babəkin də heç normal bir şəkildə təqdim edilmədiyini düşünürəm. Faktik olaraq, amma gəlin belə bir şey deyək. Bugünlərim siz deyirsiniz ki, müsəlman aləmi qeyd edir. Müsəlman aləmi deyilən bir anlayış özü mübhəm birdir, mücərrəd bir ifadədir. Nəyə görə? Çünki belə bir aləm həqiqətən varmı? Sadəcə müsəlmanların yaşadıqları əhali olaraq deyə bilərik ki, hə, bəli, sayı itibarən 1,5 milyarda yaxındır. Və bu insanların nə qədər aşuranı qeyd edirlər? Yəni, bu günlərim təbii ki, çox azınlıq bir hissədir. Bu o demək deyil ki, çoxluq düzdür. Mən onun tərəfdarı deyiləm. Sayıc olaraq qeyd edilən məsələdə mən həmişə deyirəm ki, səmimi olmaq lazımdır. İmam Hüseyni 21-ci əsrə gətirib çıxarmaq lazımdır. 21-ci əsrdə onun, deyək ki, 680-ci ildə qətlə yetirilməsini götürüb şaxsi-baxsi vurmaqla deyil, tam əksinə onun yaşadığı kimi yaşamaq lazımdır. Onun həyat mübarizəsi kimi həyatımızı tənzimləməliyik. Biz onun kimi haqqın qarşısında dayanmalıyıq, nahaqlığa, zülmə qarşı etiraz eləməyi bacarmalıyıq. Biz onun kimi ibadətlərimizi edib səmimi şəkildə öz həyatımızı qurmalıyıq. Amma bu günlərim olan insanlar İmam Hüseynin susuz qaldığını iddia edib, ən bahalı su brendindən istifadə edirsə, yəni bu ikiyüzlülük deyilmi? Bu İmam Hüseyn adı ilə istifadə eləmək deyilmi? İmam Hüseyn özü sağlığında 661-ci ildə qətlə yetirilən atasına hər hansısa bir 19 il ərzində bu cürə bir yaz saxladı mı? Və yaxud da qardaşı İmam Həsənə özündən əvvəl öldürülməsindən baxmayaraq, zəhərləndirilərə öldürülməsindən baxmayaraq belə bir yaz saxladı mı? 632-ci ildə, daha doğrusu o hicrətin 11-ci ildə vəfat edən anası Fatimə anamıza qarşı İmam Hüseyin belə bir yaz saxladı mı? Və yaxud da Peyğəmbərimiz özü öz sağlığında ölən övladlarına belə bir yaz saxladı mı? Və yaxud da ondan əvvəl öldürüldüyü iddia edilən Peyğəmbərlərə qarşı Peyğəmbərimiz belə bir yaz saxladı mı? Buna müsbət cavab vermək mümkündür mü? Təbii ki, yox. Mən sizlə razıyam müəyyən məqamlarda. Elşad bəy, bugün bax, bu səviyyədə xurafata meyilli insanlar neçə faiz təşkil edər? Çünki siz İnsanların sizə iradlarından, tənqidlərindən müəyyən qədər məlumatlısınız ki, neçə faiz ölkədə xurafata meyilli insan var. Yəni, belə desək, xalqımızın, dövlətimizin gələcəyini qaranlıqda, yoxsa aydınlıqda görürsünüz? Yəni, birinci belə bir faiz nisbəti söyləmək mümkün deyil. Çünki belə bir statistika aparılmır. Mənim gördüyümdə sosial şəbəkələr vasitəsilə gördüklərimdir. Çünki birə-birə insanlardan belə bir ünsiyyətimiz yoxdur ki, gəlsin bunu desinlər ki, niyə belə dediyim və yaxud da etirazlarını bildirsinlər. Konkret olaraq mən sizə deyə bilərəm ki, faktik olaraq Azərbaycanın özünün din modeli müəyyənləşdirilməyənə qədər, bu məsələlər aydınlaşdırılmayana qədər,
Azərbaycanın özündə İrandan, xaricdən, müxtəlif əcnəbi ölkələrdən, Türkiyəsinə, Səudiyyə Ərəbistanına və s. din idxal edənə qədər bu problemlər yaşanacaq. Və yaxud da bunun təhlükə olacağını görə biləcəyik. Məsələn, Əfqanistan kimi bir ölkədə Talibanlar hakimiyyətə gəldi. Talibanlar kimdir? Özlərini əhli sünnə hesab edən, sünnə adlandıran bir məzhəbin nümayəndələridir. Onların sünnilikdə hansı məzhəbi qəbul ediblər? Hənəfi məzhəbini qəbul ediblər. Amma bu günlərim gəldilər, onların gəldikləri hakimiyyətdə qadınlara qarşı verdikləri qərarlar və yaxud da kişilərin saqqal saxlamağı ilə bağlı verdikləri qərarlar, təhsillə bağlı qadınlara qarşı tətbiq etdikləri həmin o zülümlər, onlar göz qabağındadır. Amma biz Azərbaycanımızı bunun öncədən qarşısını almaq lazımdır ki, belə bir situasiya yaranmasın. Bunun üçün nə etməliyik? Bunun üçün müxtəlif regionların inkişaf planı kimi 5 illik, 10 illik planlarımız olmalıdır. Bunu həyata düzgün şəkildə keçirməliyik. Bunun üçün mütəxəssis yetişdirməliyik. Amma bu günləri bizim mütəxəssis kimi gördüyümüz insanlar bizə sırrından bəzi hacı, hucu və s. baxırıq ki, müxtəlif yerlərin adamları, müxtəlif yerlərin nümayəndələri, müxtəlif şəxsləri özlərinin rəhbəri bilən şəxslərdir. Yəni biz bunlardan nə gözləyə bilərik? Bunlar təqiyyə adı altında, yəni hər hansı bir məsələdən qorxduqlarına, çəkindiklərdən görə insanlara xoşdan gələ bilən sözlər söyləmələrini özlərinin dini olaraq təqdim edirlər. Yəni siz bunlardan necə səmimiyyət gözləyə bilərsiniz? Mümkündürmü bu? Dediniz ki, bizdə də belə bir mühit yaranmasın, Əfqanistanda Talibanları nəzərdə tutunuz. Bizdə də belə bir mühitin yaranması təhlükəsi var mı? Yəni, ümumiyyətlə, baxın, biz deyə bilmərik ki, yoxdur. Faktik olaraq deyə bilmərik ki, məsələn, Taliban tipli olacaq. Amma bu təhlükəni görmək lazımdır. Türkiyənin özündə, sivil bir toplumda FETÖ hadisəsi bizə bunu göstərmədi. Birdən-birə o insanlar hərbi çevriliş etməyə çalışmadılar. Müəyyən qruplardan, müəyyən ordudakı bəzi şəxslərlə birləşib insanların üzərinə hücum etmədilər. Müxtəlif silahlardan o insanları qətlə yetirmədilər. Yəni bu qonşu ölkədən biz niyə nəticə çıxarmamalıyıq? Bu insanlar sadəcə görünüşləri ilə mi bizi anladılar? Yəni Taliban bu günlərim saqqal saxlayıb, əmmamə, əba giyindiyinə görə biz elə insanlar gözləməyik. Bu günlərim müxtəlif tipli görünən insanların da təhlükə yaratma misalını biz Türkiyədə, qonşu, qardaş Türkiyəmizdən gördük. Bunu nəzərə almaq lazımdır. Azərbaycanın din modeli olmalı dediniz. Azərbaycanın din modelini necə görürsünüz? Bu necə olmalıdır? Bu uzun bir məsələdir. Bu uzun bir məsələdir. Bundan ötəri, bəli, həqiqətən bu millətə, dövlətə canı yanan insanlarla bu məsələni danışmaq istəyirəm. Həmin o modelin necə qurulacağını, hansı formada aktuallaşdırılacağını, bunun üçün ciddi mənada siyasi iradə lazımdır. Bunun üçün ciddi mənada dəstək lazımdır. Bunu həyata keçirib ancaq Azərbaycanın gələcəyinə, işıqlı gələcəyinə bu sahədə işıq tutmağın mümkün olduğuna inanıram. Amma biz bunu sadəcə danışmaqla, sadəcə bir yerlərdən ifadələr eləməklə, sabahların bu məsələnin üzərinə müxtəlif şəkillərdə gəlməklə bir nəticə əldə eləməyimiz mümkün deyil. Eşad bəy, bir şeyə də diqqət yetirməyi istərdim. İrandan danışdıq. Xatırlayırsınızsa, Hacı Allah Şükür Paşazadə bir müddət bundan öncə Şuşaya səfər etdi. Onunla birgə də Azərbaycanın etnik din xadimləri, eyni zamanda da İranın Azərbaycan üzrə nümayəndəsi Seyid Ələkbər Ocaq Necati Şuşaya səfər etdi. Ocaq Necati səfər zamanı namaz qılınanda xatırlayırsınızsa, Şeyx Uslamdan önə keçmişdi. Bu da Azərbaycan mediasında çox ciddi şəkildə müzakirə oldu və tənqid olundu. Ocaq Necatın Azərbaycanda din xadimlərini, hətta siyasi partiya liderlərini yönətdiyi barədə iddialar var. Bu iddialarda sizcə həqiqət payı var mı? Yəni, faktik olaraq mən onunla bağlı dərhal çıxış elədim. Video hazırladım, YouTube kanalımda da insanlara bunu qeyd elədim ki, mən Allah Şükür Paşazadənin bugün etdiklərini, etmədiklərini və s. qəbul etməyə bilərəm. Amma İranın dini liderinin buradakı nümayəndəsinin gəlib ona namaz qıldırmasını da həzm eləyə bilmədim. Üstəgəl Şuşa kimi bir yerdir.
Yəni şuarlarla, rəmzlərlə, əlamətlərlə dolu olan bir yerdə. İndiyə qədər Azərbaycanın haqq davasında dəstək olmayan insanların gəlib Azərbaycanın övladlarının qanı bahasına alınan bir yerdə namaz qıldırmasını və bunu fərqli bir şəkildə təqdim eləməsini qəbul eləyə bilmədim, həzm eləyə bilmədim. Ona görə də bu yanlış bir yanaşma idi. O yanlışı mən özümlə biruzə verdim, qeyd elədim. Yəni bu insanların sonra da bu məsələyə haqq qazandırmaq üçün çıxıb deyəndə ki, faktik olaraq güya onun İranın dini liderinin fətvası ilə bu yerlər alındı. Bu ciddi bir yanlış idi. Hətta onların özlərinin YouTube kanalında Qafqaz Müsəlmanları İdarəsinin həmin o hissə kəsilmişdilər. Mən canlı yayından onları qeyd elədiyimə görə məndə də qalmışdı onlar. Yəni ona görə bilirsiniz necədir? Bu insanların onu İslam torpağı adlandırıb Azərbaycan torpağı adlandırmamasının altında da müəyyən sual işarələri var idi. Yəni bunu analiz eləmək üçün alim olmağa ehtiyac yoxdur. Bunu kör-kör gör-gördü. Ona görə bu həzm edilə biləcək bir yanaşma deyil. Amma təəssüflər olsun ki, bu günləri müəyyən partiyaların rəhbərliyində olan şəxslər də bəli, həqiqətən həmin o Ocaq Nejatı və yaxud da həmin o İranın dini liderini təsirləndikləri müəyyən şəxslərin vasitəsi ilə özlərinə rəhbər bilirlər. Onların dediyi sözləri bu günləri çatdırmağa çalışırlar. Amma acı reallıq budur ki, biz bu məsələdən xilas olmalıyıq. Bunun üçün də bizim yeganə yolumuz nədir? Quranı Azərbaycan dilində düzgün tərcüməsini çatdırmaq, insanları özümüzə deyil, Qurana dəvət eləmək, insanlara həmin kitaba müraciət eləyərək orada yazılanlara özlərinin oxuyub, öyrənib qərar vermələrini təmin eləmək lazımdır. Əsas bu olmalıdır. Çox sağ olun, Yaşar bəy, təşəkkür edirəm. Buyurun, xoşdur.